Məncə bir qadın üçün çətin peşə yoxdur. Bir insan üçün ən çətin peşə, sevmədiyi peşə sayılır. Düzdür, tarixdə iz qoyan qadınlarımız çoxdur, amma mənim kumirim Elizabeth Taylor'dır. Düşünürəm çox istedadlı və bacarıqlı xanım olub. Yəni onun rollarını çox bəyənirəm. Ən çox da sevdiyim rolu Kleopatra filmindəki rol olub. Məncə düşünürəm bir qadın özünə ən edə biləcəyi gözəl yaxşılıq təhsil almasıdır və düzgün peşə seçməsidir. Əgər bütün dünya məni dinləsəydi, qız uşaqlarına elə nəsihət verərdim ki, təhsil alsınlar və sevdikləri peşəyə nail olsunlar. Çünki insan sevdiyi peşəyə üzrə işləyəndə daha mükəmməl olur. Sosial həyatda DJ həyatımla real həyatımda DJ həyatım çox fərqlidir, böyük fərq var. Bildiyiniz kimi DJ musiqini verəndə, çatdıranda, yəni dinləyici onu yaşamalıdır ki, dinləyiciyə çatdırsın. Ona görə də məsələn real həyatımda mən bir gərginlik yaşasam, sosial səhnə zamanı səhnə aldığım zaman çalışıram onu dinləyiciyə bildirməyəm. Ona görə də yəni düşünürəm real həyatımdan sosial həyatımda DJ həyatı çox fərqlidir. Böyük fərq var. Mənə elə gəlir dünyanı elə qadınlar idarə eləyir. Ona görə də dəyişiləcək bir şey görmürəm. Bu yəni hər bir sahədə aiddir. Məsələn, düşünürəm bir kişi hansısa bir sahədə uğur qazanırsa, onun arxasında güclü qadın durur. Bunu belə cavablandırardım. Yəni hər bir fərd üçün xoşbəxtçiliyi fərqlidir. Məsələn, elə bir insan var ki, onun üçün xoşbəxtçiliyi özündə ailədə görür, elə insan var karyerada görür, elə insan var əyləncədə və s. Amma bir qadını düşünürəm xoşbəxtçiliyi onun sağlamlığıdır və sevib sevməyidir. Bir qadın əgər sevib sevilirsə, o dünyanın xoşbəxt olur.